Cəsəd müəyyən edildi. Cavab verin, qəbul. Koordinatları deyin. Küləkli çay, Hindu qorğu. Mən Jane Bennerəm. Mən Ben Shoyerəm, yerli polis məmuru. Təksiz? Bəli. O isə Corey Lambertdir. Cəsədi o tapıb. Mən bunu cinayət kimi qeyd edirəm. Bu qızı tanıyırdım. O döyüşçü idi. Bəs siz nə düşünürsünüz? Mən izlərə görə fikir bildirirəm. Siz nə işlə məşğul edirsiniz? Mən ovçuyam, vəhşi heyvanları. Onda onlardan birini ovlamaqda mənə kömək eləyin. Bəs niyə yeni yetmə bir qız səhər tezdən bura gəlsin? Sən işarələri axtarırsan, amma izlərin fərqinə varmırsan. Bəlkə yenə köməyi çağıraq. Burada kömək olmur, Jane. Burada hər kəs tək başınadır. Arxa qapı! Axtardığın cavabı tapa bilməyəcəksən. Nə tapdığın da önəmli deyil. O dostu haqqında sizə bir şey deyib? Mənə yox. Burada həyat belədir. O hər şeyi məndən alır. Səndən də aldı. Mənim bəxtim gətirdi. Bəlkə də şəhərdə olur. Silahı yerə qoy. Ancaq burada o tapılmır.